Biznesdə qadınların gücü layihəsində iştirak edəcək qadın sahibkarların seçimi başa çatıb. Layihənin müsiflər heyəti Bakı və regionlarda fəaliyyət göstərən 23 qadın sahibkarı seçib. Onlar kənd təsərrüfatı, emal, qida, yüngül yaradıcı və digər sahələrdə fəaliyyət göstərir. Biznesdə qadınların gücü layihəsinin məqsədi xanım sahibkarların ölkə iqtisadiyyatındakı rolunun artırılmasına dəstək göstərməkdir. Qadınların işgüzar fəallığının artırılması, marifləndirmə və güzəşli maliyyə resurslarına çıxış imkanları da genişləndiriləcək. Sonda iştirakçıların təqdim etdiyi ən yaxşı 3 layihənin maliyyələşdirilməsinə dəstək göstəriləcək. Birinci yerin sahibinə 5000, ikinci yerə 3000, üçüncü yerə isə 2000 manat təqdim olunacaq. Qadınların iştirakçılıq payı mikro sahibkarlıqla 25%, kiçik sahibkarlıqda 16%, orta sahibkarlıqda isə 8% təşkil edir. Hesab edirik ki, qadın sahibkarlığının inkişafı məqsədi layihə və proqramlar hazırlanan zaman xüsusilə kənd yerlərində qadın məşğulluğu məsələsi daha çox diqqət mərkəzində saxlanılmalıdır. Qadın məşğulluğunun daha perspektivli istiqamətləri müəyyənləşdirilməlidir və davamlı tədbirlər həyata keçirilməlidir. Orxan Məmmədov bildirdi ki, ölkədə qadınların iqtisadi təşəbbüskarlığının artırılması, onların KOP subyektlərində təmsilçiliyi, sosial-iqtisadi inkişafın təmin olunması baxımından mühüm əhəmiyyət kəsb edir. KOP tərəfindən müxtəlif fəaliyyətlərin qurulmasına və inkişaf etdirilməsinə yönəlik dəstək mexanizmləri mövcuddur, hansından ki, qadın sahibkarlarımız da yararlanır. Bunlar daxili bazar araşdırmalarının aparılması, startap şəhadətnaməsinin verilməsi, KOP-ların məhsulların ticarət şəbəkələrinə satışına dəstək tədbirləri göstərilməsidir. Qadın sahibkarların dəstəklənməsinə yönəlmiş layihələr davamlı olacaq. Zümrüd İbrahimova, Ələkbər Baxşıyev, ATV Xəbər.